Sentyabrın 1-də keçiriləcək növbədən kənar parlament seçkilərini izləmək üçün həm yerli, həm də beynəlxalq ictimaiyyətin iştirakı yüksək səviyyədə təşkil olunacaq. Dairə seçki komissiyalarının sədrləri üçün keçirilən müşavirədə Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənov bildirdi ki, artıq MSK tərəfindən bir çox xarici təşkilatlara, beynəlxalq müşahidəçilərə dəvət də göndərilib. Beynəlxalq müşahidəçilərin də heç birinə demək biz hansısa maneiyyət törətmirik seçki məcəlləsinin tələbinə görə. Üç orqan, Milli Məclis, Xarici Nazirliyi, Mərkəz Seçki Komissiyası bu seçkilərə beynəlxalq xarici müşahidəçiləri dəvət etmək hüququna malikdir. Məzahir Pənahov bildirdi ki, seçkilərin şəffaflığını təmin etmək üçün ölkə başçısının tapşırığı ilə ölkə üzrə 1000 məntəqədə web kamera quraşdırılıb. Seçki günü tələbləri pozan seçki komissiyaları isə cəzalandırılacaq. İnsanlarla davranış normasından tutmuş vəzifəsini birbaşa məcəllənin tələbinə uyğun həyata keçirməyənlərə qədər. Siz bu və digər xarakterli insanlarla qarşılaşacaqsınız. Bu insanların hamısı nəzərə alın ki, Azərbaycan vətəndaşıdır. Prezidentin köməkçisi, Prezident Administrasiyasının ərazi təşkilat məsələləri şöbəsinin müdiri Zeynal Nağdaliyev, parlament seçkilərinin qanun pozuntuları olmadan şəffaf formada keçirilməsi ilə bağlı ölkə rəhbərliyinin tapşırığını diqqətə çatdırdı. Onun sözlərinə görə, seçki qabağı təşviqatda bütün namizədlərə bərabər şərait yaradılması üçün artıq yerli icra orqanlarına tapşırıqlar da verilib. Yeni dəyişikliklər də nəzərə alınmaqla lazımi şəraitin yaradılması üçün bütün addımlar atılır. Yerli icra hakimiyyəti orqanları vətəndaşların rahat səs verməsi, komissiya üzvlərinin və müşahidəçilərin normal fəaliyyəti üçün seçki məntəqələrini tam hazır vəziyyətə gətirməlidirlər. Seçki qabağı kütləvi tədbirlərin görüşlərin keçirilməsi üçün də yerlər bütün namizədlərə bərabər şərait yaradılmalıdır. Zeynal Nağdəliyev bildirdi ki, ölkə üzrə bütün seçki məntəqələrində seçici siyalarından dünyasını dəyişmiş şəxslərin adlarının çıxarılması qarşıya qoyulan tapşırıqlardan biridir. Çalışmalıyıq ki, seçici siyalarında xüsusən də dünyasını dəyişmişlər qalmasını təkrarlar maksimum Mərkəzi Seçki Komissiyasından birgə çalışmışıq ki, bunlar olmasın, təmizləmişik sizlə bir yerdə. İndən belə də bu işi düşünürəm ki, aparmaq lazımdır. Seçki hazırlıq prosesində güc strukturları da fəal iştirak edir. Hər birimizə məlumdur ki, seçki komissiyalarının işinə müdaxilə edən və təsir göstərən, qanun pozan şəxslər cinayət və inzibati məsuliyyətə cəlb edilirlər. Belə ki, seçki cinayət və inzibati xətalar məcəlləsində seçkilərin keçirilməsi prosesinin qanunliyinin və iştirakçıların hüquqlarının təmin olunması üçün konkret normalar sistemi müəyyən edilmişdir. Qeyd edək ki, hazırda Azərbaycanda 6 milyon 354 min nəfərdən çox şəxsin səs vermə hüququ var. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.